7 ildir ki prolaterapiya ilə məşğulam. Qeyd edim ki, Azərbaycana bunu ilk gətirən həkim mənəm və bununla çoxlu təcrübələrim vardır. Bir çox insanları əməliyyatsız müalicə etmişik, əməliyyatdan xilas etmişik. Prolaterapiyaya aid olan xəstəliklər, əsasən əzələ oynaq xəstəlikləri, sinir sistemi xəstəlikləri, onurğa xəstəlikləri daxildir. Bizə ən çox müraciətlər bel ağrıları, diz ağrıları, boyun ağrıları şikayətləri ilə müraciət edən xəstələrdir. Hansı ki, onların hamısına demək olar ki, əməliyyat məsləhət görülüb və biz onları əməliyyatsız müalicə etmişik. Ümumiyyətlə, prolaterapiya nədir? Prolaterapiya regenerativ tibbə daxildir. Regenerativ tibb, orqanizm özü böyük bir aptekdir. Bizim orqanizmda çoxlu vasitələr, dərman maddələri vardır və sağalma sistemi, orqanizmdə sağalma sistemi vardır. Biz bu prolaterapiya vasitəsi ilə həmin sağalma sistemindən aktivləşdirərək orada zədələnmiş toxumada sağalma yaradırıq. Yəni sağaldıcı bir müalicədir prolaterapiya. Prolaterapiya bir neçə növü vardır. Bizdə bu növlərin hər biri istifadə edilir. Burada hansı ki proliferativ məhlulundan istifadə edilən prolaterapiya, PRP prolaterapiya, kök hüceyrə prolaterapiya, plasentar prolaterapiya bunların hər biri bizim mərkəzdə tətbiq olunur və bununla bağlı çox yaxşı nəticələrimiz var. Hansı ki yeriyə bilməyən xəstələrimiz artıq öz sağlığına qovuşmuşdur və rentgen görüntülərində 4-cü dərəcəli artrozdan 1-ci dərəcəli artroza gətirdiyimiz xəstələrimiz vardır. Prolaterapiya ümumiyyətlə Amerikada yaranmış bir metoddur. Bunun kəşfi 50-ci, 40-cı, 50-ci illərə dayanır. Ölkəmizdə isə 7 ildir mən bunu tətbiq edirəm xəstələrə və bunun ən böyük üstünlükləri zərərsiz olmasıdır, ağrısız olmasıdır və bir iynə ilə aparılmasıdır. Yəni kəsiksiz, işsiz, sadəcə bir iynə ilə bir möcüzələr yarada bilirik.